Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Mayın 8-də paytaxtın Suraxanı rayonu ərazisində 2 az yaşlının vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Referansaz Qafqaz İnfoya istinadla xəbər verir ki, az yaşlıları vuran Çangan markalı avtomobili tanınmış müğənni Ziba Osmanova idarə edib. Nəticədə az yaşlılar xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Hazırda polis orqanında təhqiqat araşdırması aparılır. Müvafiq ekspertizə təyin edilib. Araşdırmanın nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət veriləcək.